Salam değerli izleyicilerim, hoş gördük sizi yeni bir təqdimatdan. Bugün size yine maraqlı, qeyri-adi bir villa təqdim edeceğim. Villamız yerleşir Şuvalanda, gördüğünüz kimi Xəzər dənizinin sahilində. 21 sot torpağın içində inşa olunmuş 2 mərtəbə, 480 kvadrat, 4 yataq otağı, 3 sanitar qovuşağı, 1 zal, 1 mətbəxtdən ibarətdir. Villanın həyat yanı sahəsində olan gözəlliyi mən sizə təqdim edəcəm, ama biraz səbirli olun, çünki birinci villanın içindən başlayacağım sizə təqdimat eləməyə. Və sonda ne edəcəyik? Sonda gördüyümüz gözəl ceyranlı qapıdan çıxacaq, düz gələcəyik dəniz sahilinə. Bu bilirsiniz nə deməkdir? Baş ağrısı olmasın. Bu villanı alanda, heç o basseyn ne var ha? Ehtiyac yoxdur. 11 ton su tutur o 11 ton. Orada elə qapıdan çıxırsan, sən qonaqlar ki, bir dənə gözlə gələrəm. Bir dənə dənizə kəllə, sonra gəlirsən, oturursan o gözəl pisetkada, yiyirsən, içirsən, kef edirsən. İndi terastayı hal-hazırda, buradan yataq otaqlarını keçək. Gəlin dəyərli izləyicilər, bak bu bir yataq otağıdır. Burada neler var? Burada var mebillər, yataq dəsti. Hər bir otağda smart Samsung televizor, Samsung Mitsubishi kondisioneri, geyim dolabı. İkinci mərtəbənin hol hissəsindəyik, dəyərli izləyicilərim. Bak burada növbəti bir otağdır. Mən sizə bir yataq otağını yanlış söylədim. 4 yataq otağı yuxarıda, 1 yataq otağı ise aşağıdadır. Yəni 5 yataq otağı var. Bu master bedroom, böyük valideyn yataq otağıdır. İçində qardrobu, hamam otağı və full mebellə təchizat olunub. Eynən də terasa, balkona çıxışı var. İtalyan skradiator, kombi, yəni Mitsubishi kondisioner. Bunları sadalamaqda məqsədim odur ki, hamısı qalır villanın içində. Özəl əşyaları götürürlər. Vəssalam. Bu növbəti bir otağıdır. Bunun da içində hamam otağı var. Növbəti yataq otağı. Təkrarcılıq olmasın. Balkona çıxış, kondisioner, mebel, hər şey. Yəni, həqiqətən də bir insan bir evin içini doldurmağa nə qədər pul lazımdır. Amma bu villanı aldıqda o problem olmayacaq. Çünki hər şey var. Burada da növbəti ümumi sanitar qovuşağıdır. Düşək birinci mərtəbəyə, belə bir açılan qapıyla. Birinci mərtəbənin xolundayıq, hörmətli izləyicilər. Burada var bir yataq otağı. Daxilində hamam otağı, stralini otağı bura salıblar və iki dənə də çamaşır makinası buradadır. Hər şey düşünülüb və hər bir şey alınıb, qoyulub villada. Burada cəmi soruşdum sahibindən, dedi bir sezon yaşamışır, yəni bir yay mövsümündə qalıblar. Geniş bir mətbəx, bütün elektronikaların hamısı da gördüyünüz kimi villada var, dəyərli izləyicilər. İndi çıxacaq, bir saniyə mən zal otağını da göstərdim sizə. Zal otağı, dəyərli izləyicilər, bax belə bir geniş, rahat, fərah bir zal otağındayıq. Dediyim kimi, smart televizor hər otaqda və mebellər hər otaqda var, divan filan, al, rahat, yaşa. Üzü gəlir yay ayları. Alıb için doldurmaq müəyyən vaxt aparacaq, seçim filan. Bu isə hazır bir variantdır, sizə təklif olunur. İndi bu gözəl mətbəxtdən keçək çölə. 21 sot torpağın həyət yanı sahəsində. Gördüyünüz bütün bu bağ mebelləri hamısı alınıb. Bu da villanın içində qoyulur, təptəzədir, cəmi 3 ay istifadə ediblər. Villanın ön hissəsini mən sizə göstərdim. Jalüz qapıdan girəcəkdi, maşınla girən hissədir. Sağda ehtiyat otaqlar var. Kamera sistemi 24 saat polis nəzarətindədir villa. Orada böyük bir 11 tonluq basseynası var villanın.
yaşıl ağaclar, yolkalar salıblar. Hər tərəfdən qonşudan görülməmək üçün jaluzdan bağlayıblar sağı solu. Uşaqların təhlükəsizliyi üçün dəmir reşotkalarla hovuz kənarı bağlanılıb. Daşıma hovuzdur. Görürsünüz ki, hər tərəfdən filtrasiya olunan bir hovuzdur. Mənim xoşuma gələn, ən belə ləzzət eləyən o hissədir. Orada nə var? Heç bu bisetkanı alan hörmətli izləyici o villa lazım deyil. Elə bir şərait, komfort var ki içində. Adamı aparır bilirsiniz hara. Hansı rayondansanız aparma o rayonu xatırlar. Çünki bunun içində nə var? Nə var? Gəlin, baxın, görün nə var. Təndir kebabı. Burada qoyursan kebabı, təndir. Olur, əla. Burada mangal xanası, misdən samavarımız, qazımız, aspiratorımız, soyuducumuz. Hər şey ideal formadadır bu villada və sürməli açılan pəncərəmiz. Onunla üzbəyüz, hörmətli izləyicilərim, sizə üstü bağlı qış mətbəxi. Nə məclislər eləmək üçün? Gözəl məkan, smart televizor, smart komen üzr istəyirəm. Orada mebellər, hamısı boya, maşın kraska boyası, akrel filan, hamısı yəni yüksək. Bir dənə bu tarikalar götürəcəklər. Yəni, özəl şeylər dediyim bunlardır. Burada sürməli, vaqonla açılıb bağlanan pəncərələr və mənzərə möhtəşəmdir də. Düz dənizin qırağında. Canavar orada çimir. Sən buradan gelirsən, tapçıqla çimirsən. Sonra tapçıqla yavaş-yavaş çeçələyə sürtdə-sürtdə gəlirsən, bu villaya girirsən. Qapını buradan bağlayırsan, istirahətivə davam edirsən. Xüsusi gediş yolu, işıqlar da var, o da yanır. Və 4 kolonun üstündə tikilib bu. Bina tikilmə konstruksiyasında tikib ki, yəni möhkəm olsun. Bu da görünüşüdür. Gəlin bu hissədən bir dənə villaya belə çönəyə baxaq. Dənizin qırağında. Dəyərli izləyicilərim, kupçası var. Tam paket kupçası var torpağın da, evin də. Təcili satılıb bugünkü gündə. Qiyməti də gördünüz. Sezondur. Kimə maraqlıdırsa əlaqə saxlasın Çingiz bəylə. Gəlsin bu villaya, real baxsın, əla bir təklifdir. Sağ olun, var olun, görüşərik.